Azərbaycanda futbol mövsümünə Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionunda yekun vurulacaq. Azərbaycan Kubokunun finalistləri Qarabağ və Sabah kollektivləri məhz bu stadionda qarşı-qarşıya gələcəklər. Biz isə sizə finalın görünməyən qəhrəmanlarını çəkib göstərəcəyik. Oyun günü səhər saat 9-dan etibarən CBC Sportun STS maçının maçın keçiriləcəyi Mehdi Hüseynzadə adına Sumqayıt şəhər stadionunda hazırlıqları başlamışdı. Texniki işçilərimiz onlara tapşırılan məsələləri aidiyyəti üzrə yerinə yetirməkdə idi. Canlı efirin ərsəyə gəlməsi üçün lazım olan texniki baza arenada qeyd edilən mövqelərlə quraşdırılır. Ardınca operator heyəti oyuna hazırlıq üçün sonuncu mərhələdə yerlərini almağa başlayır və yayım rejissorunun siqnalı ilə hər şey son mərhələyə qədər irəliləyir. CBC Sport olaraq bu maçın hazırlıqlarına hələ aylar əvvəl başlanılmışdı. Telekanal rəhbərliyi qarşılaşmanın, finalın adına uyğun möhtəşəm şəkildə keçirilməsi üçün bütün gücünü səfərbər etmişdi. Yayımın texniki keyfiyyətindən başqa komandaların öz ev stadionlarından çıxışı, oyun öncəsi maç özəl və oyun sonrası flash müsahibələrinin təşkili təmin edilmişdi. Bir sözlə, həlledici oyun adına nə varsa, meydanda futbolçular, meydandan kənarda isə CBC Sport hazırlıqlarını ən yüksək səviyyədə görmüşdü. Start götürdü. Qarabağ Sabah oyunu. Topa yaxınlaşır, zərbəsi və gol! Sabah hesabı açdı. Yandır çevirdi. Kadi ile paslaştı. Leandro Andrade. Zubir. Kadi! Mükemmel zərbə və top 9-luqda Qarabağ ilk isə əlavə olmuş dəqiqələrdə hesabı bərabərləşdirməyə nail oldu. Və bu çox maraqlı, gərgin və hadisələrlə zəngin ilk hissənin final vaxtını səsləndirir. Şəxsiyyət hamısı stadionda da bizə çalışırıq ki, televiziya arxasında olan izləyicilər oyuna baxanda həzz alsın. Bu oyunun fərqi o bir oyunlardan fərqi ondadır ki, yəni burada kamera sayıları çoxdur. Çempionatı biz maksimum 10 kamera ilə çəkirik. Bu oyunda 16 dənə kameradır. Əlavə olaraq drondan istifadə olunur. 2 qaplıcı kameralarımız var. Burada tək iş məndən asılı deyil. Yəni bütün belə deyək, ekibin işidir bu, komandanın işidir. Yəni hamısı sağ olsun, düzdür sezon başa çatır. Efir vasitəsilə hamısına təşəkkürümü bildirirəm, var olsunlar. İkinci hissə başlayır. Qazi yerdə qalan Sabah futbolcusu var. Məhəl qoymur buna Qarabağ qapı qarşısında. Ötürmə və avtogol! 2-1! Qarabağ hesabda önə çıxır. Nogueira artıq hücumladı, geriyə qayıtmır. Vincent Til başını qaldırdı, ötürməsini verdi. Başla zərbə və gol! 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 Caio Perez! 2-2! 2-2!
Arifin ara ötürməsi. Tellur! Sabah 3-2! Tellur Mütəllimov! Sabah 3-cü golü vurdu. Tellur Mütəllimov! Oyunun en yaşlananlar. 122 dəqiqədə bu golü vurdu. Ve bitti. Sabah Qarabağ finalda 3-2 hesabıyla məğlub ederek kubokun sahibi olur. Sabah tarixində ilk titulu kazanır. Sabah Avrupa Ligasına yollanacak. Ve Sabah tarixində o xüsusi an yaşandı. Klub tarixində ilk titulunu kazandı. Sabah 2024-25. illər mövsümündə Azərbaycan Kubokunun qalibi oldu. Finala aid olabilecek bütün atributlar var idi burada oyunda. Həqiqətən bütün emosiyaları oyunda qoydum 120 dəqiqədə və futbolçular buna səbəb oldu. Hər final belə olmur, biz bilirik, amma bugün bəlkə də futbolçular da mənlə yayımda da onu qeyd etdim ki, bu açılış mərasimi təşkilatçıları, azərkeşlərin marağını nəzərə alıb sanki onlar da əlavə məsuliyyəti hiss edədilər və bu maçda başa düşdülər ki, bu son ana qədər hər epizodda mübarizə aparmaq lazım. Fikir verirsə, çox sayılı mübarizələr, toqquşmalar var idi oyunda. Xırda pollar, xırda toqquşmalar meydan mərkəzində, hər bir nöqtəsində və bu finala aid bir şeydi. Amma burada futbolçuların iradəsi, xarakteri öz sözünü deyil. Hər iki komandanın gedişatda geri dönüş etməsi, oyunu çevirməsi, hesabda geri düşər, daha sonra irəli çıxması, bu artıq komandanın xarakterindən söz deyil bizə. Mənə gəlir ki, hər komandaya həqiqətən təşəkkür düşür. CBC Sport olaraq əsas prioritetimiz olan ölkə futbolunun yayımlanması, geniş kütləyə çatması üçün əlimizdən gələnin ən yaxşısını etməyə çalışdıq. Növbəti mövsüm Premyer Liqada komanda sayının artımı isə üzərimizə düşən yükü daha da artıracaq. Amma bu bizi qorxutmur. Peşəkar komandamız növbəti uğurlara çatmaq üçün işini həmişəki istəklə davam etdirəcək. Yeni mövsümdə görüşmək ümidi ilə.